Prezident İlham Əliyev Ağdamda səfərdə olarkən bildirib ki, işğal müddəti uzandıqca Ağdamlıların gözlərində ümidlərin azaldığını görürdü. Amma mən əmin idim ki, Ağdamı işğaldan azad edəcək. Sadəcə olaraq deyə bilmirdim. Sadəcə olaraq deyə bilmirdim ki, nə vaxt olacaq, necə olacaq. Amma bilirdim ki, olacaq. Və bir məqama toxunmaq istəyirəm. Müharibə dövründə bilirəm ki, mənim Twitterlərimi, mənim çıxışlarımı xalqımız səbirsizliklə gözləyirdi. Və mən öz çıxışlarımda və Twitterimdə də bütün hər zaman həqiqətləri deyirdim və yazırdım. Və bir gün fikirləşdim, dedim ki, yəqin ki, Ağdamlılar fikirləşirlər ki, bəs nə üçün? İndi Cəbrayıl azad olundu, Xocavənd azad olundu, Hadrut, Suqovuşan, Murovda, Füzuli, Zəngilan, Qubadlı, gör haralara gedib çıxmışıq, nə üçün Ağdam kəndləri azad olunmur. Fikirləşirdim ki, yəqin ki, siz fikirləşirsiniz, Ağdamlar fikirləşir, amma özümü saxlayırdım, deyə bilmirdim ki, nə üçün, deyə bilmirdim. Amma indi hər kəs bilir nə üçün. Çünki əgər biz bu istiqamətdən hücuma keçsəydik, bir çox şəhidlərimiz olacaqdı. Çünki onlar elə bir istehkam qurmuşlar, elə minalamışlar ki, buradan bizim hücum etməyimiz əlbəttə ki, böyük səhv olardı. Ancaq biz bu istiqamətdə kifayət qədər böyük hərbi qüvvə saxlamışdıq ki, erməni ordusunun əhəmiyyətli hissəsi bax burada olsun və onların elə bir ki, manevr imkanlarını biz böyük dərəcədə məhdudlaşdırdıq və onsuz da biz Ağdamı alacaqdıq. Şuşa götürüləndən sonra, alınmaz qala götürüləndən sonra mənim göstərişimlə növbəti istiqamət Ağdam olmuşdur. Mən də bunu deyə bilərəm və artıq biz elə bir ki, arxa hissədən gələrək tam erməni qruplaşmasını mühasirə alıb məhv edəcəkdik. Və çox güman ki, Ermənistan tərəfi də bunu dərk edib və artıq ağ bayraq qaldırmağa məcbur olub. Bizim qarşımızda diz çöküb. 30 il bizə meydan oxuyan, bizim əsəblərimizlə oynayan, xalqımızı təhqir edən, özündən uydurma qəhrəman düzəldən düşman diz çökdü bizim qabağımızda, ağ bayraq qaldırdı, təslim oldu və kapitulyasiya aktına imza atdı. Və biz Ağdamı bir güllə atmadan, bir şəhid vermədən azad etdik və bugün buradayıq və bundan sonra əbədi burada olacaq. Xatırladaq ki, Prezident İlham Əliyev bu sözləri Ağdamda səfərdə olarkən söyləyib. Prezident səfər zamanı Ağdam şəhəri üçün çox önəmli olan bir sayılı məktəbin, Ağdam Sənaye Parkının, Bərdə-Ağdam Avtomobil yolunun, Bərdə-Ağdam Dəmir yolunun və Dəmir yol vağzalının Ağdamda ilk yaşayış binasının təməlini qoyub. Burada imarət kompleksinin bərpası, Ağdamda İşğal Muzeyi, Zəfər Muzeyi, Böyük Meşə sahəsinin, süni gölün yaradılması, kanallar və körpülərin salınması nəzərə tutulur. Ağdam şəhərinin isə müasir standartlara, müasir tələblərə uyğun inkişaf planı artıq tam işlənib, hazırlanıb.